Küncdən zərbə yerinə yetiriləcək Neftçi tərəfindən. Ötürmə gəlir qapı qarşısına. Rəhim Sadıqov müdaxiləsi var. Lebon, Lebon zərbə indirir və gol! 12-ci dəqiqənin düz əvvəli və əla bir zərbə. Əla bir zərbə Kilan Lebondan. Bir daha baxırıq. Top üstünə gəlirdi artıq. Gözlədi və dərhal indirdiyi zərbə. Bilirdik ki, artıq kimsə ona çata bilmir. Topun üzərinə gəlməsini. Zərbə imkanı var. Zərbə Mehdi Cənnətov. Daha bir zərbə və 3-1. Son sözü bu qarşılaşmada Səbal deyir. Qoba Zakpa fərqlənir. Bu dəfə də son dəqiqələrdə, son saniyələrdə adını tabloya yazdırır. Qoba Zakpa amma artıq gecdir. Sabahla oyundan fərqli. Bu qələbə qolu olmayacaq. Sözsüz ki, yalnız təsəlli verə bilər bu qol Səbayal futbolçularına və azarkeşlərinə. Oyunun sonuna saniyələr qalıb. Yankovic yerlə zərbəsi və qol! Yankovic bu qolu ilə sanki sübut etməyə çalışır ki, penaltimi vermədiniz, amma mən cərmə zərbəsi ilə topu qapıdan keçirəcəm. Marko Yankovic hesab açır, 54-cü dəqiqə, 1-0 Qarabağ öndədir. Cərmə zərbəsini yerinə yetirdi Yankovic və ona qarşı bir qədər əvvəl Çobolova görə qayda bozuntusu təyin olmuşdu. Əvvəlcə penalti, lakin hakim epizoda baxdıqdan sonra qərarını dəyişdi. Canlı səhətdin arasından deyəsən top keçib getdi və Cənnətov da burada heç edə bilmir. Hesablı qələbələri qeydə alınıb. Küncə zərbə yerinə yetirilir. Başla zərbə, gol! Tərlan Şəhriyar Əliyev. Baxırıq bir daha. Qapçı niyə yerində durmuşdu? Qapçı meydançasının axı hakimi olmalıdır qapçı. Bir daha baxırıq. Bax, burada üstlər. Maraqlı məqam burasıdır ki, bax, bu epizodda qapçı... Ötürmə gəlir qapı qarşısına. Qarşılığı var burada. Çıxara biləcəklərmi? Çıxara bilmədilər və top qapıdan keçir. Natan Oduva 57-ci dəqiqə Turan Tovuz ikinci qolu vurur. İndi fit verildi. İndi olar. Ötürmə gəlir qapı qarşısına. Üçüncü qol! 60-cı dəqiqə üçüncü qol Roderick Miller. Kəbəz futbolçuları, zərbə olacaqmı? Zərbə gol! Top qapıdadır, Kəbəz hesabı açır. İqor Xvalkov əqlənir, təbrikləri qəbul edir. Belə 48-ci dəqiqənin ilk saniyələrində Kəbəz Zirəli Səfər oyununda hesabı açdı.